Davam edirik. Rusiyanın Aryol vilayəti dron hücumuna məruz qalıb. Bu barədə vilayətin qubernatoru Andrey Klıçkov məlumat yayıb. İki pilotsuz uçuş aparatı yaşayış binasına düşüb. Bir nəfər xəsarət alıb. Ümumilikdə Aryol vilayətinə 17 dron atılıb. Yeri gəlmişkən Ukraynanın Pokrovsk və Mirnograd şəhərləri isə raketlə vurulub. Pokrovsk istiqamətində 7 raket atılıb. Mülki infrastruktura ciddi ziyan dəyib.